Deməli, e, uşaqlar, cümlə nədir? E, cümlə bitmiş bir fikir ifadə edən söz və ya söz birləşməsinə deyilir. Cümlə e, belə desək Cümlə bir sözdən də ibarət ola bilər. Yəni əgər bitmiş bir fikir ifadə eləyirsə, bu cümlə hesab edilir. Məsələn, tutaq ki gəlirəm, yalnız xəbərdən ibarət olan cümlədir. Yəni digər cümlə üzlərindən ibarət olan cümlələr ola bilər. Bunun barədə mən qarşı də qarşıdakı qarşı dəqiqələrdə danışacağam. Cümlələrin quruluşca növləri var. Yəni cümlələr sadə və mürəkkəb olur. E, sadə cümlənin bir qrammatik əsası olur. Yəni bilirik ki, bir qrammatik əsas deyəndə mübtəda və xəbər nəzərdə tutulur mükdədə xəbər, yəni ikinci dərəcəli üzvlərdə ola bilər. Mürəkkəb cümlənin isə iki və daha artıq qrammatik əsası olur. Mürəkkəb cümlə e, tamamilə başqa bir dərsin mövzusudur. Bu barədə biz danışacağıq. E, deməli, sadə cümlənin növlərindən danışanda sadə cümlənin növləri bir neçə qrup üzrə təsnif oluna bilər. Bunlardan biri, əvvəlcə bunu deyim ki, müxtəsər və geniş ola bilər. Müxtəsər cümlə yalnız baş üzvlərdən ibarət olur, yəni yalnız mübtəda və xəbərdən ibarət olur və ya xod bunlardan ikisindən biri ola bilər, yalnız baş üzvlərdir. Geniş cümlələr isə baş üzvlərlə yanaşı, baş üzvlərlə yanaşı ikinci dərəcəli hər hansı bir üzvlər, ikinci dərəcə üzvlərindən hər hansı birinin İştiraki ilə yaranan cümlələrə deyilir. Yəni haqqında danışacağımız cümlənin şəxsə görə növləri, cümlənin məqsədi və intonasiyaya görə növləri. Bunlar hamısı müxtəsər və geniş ola bilirlər. E, deməli, mən gəlirəm bu olur bizim üçün müxtəsər cümlə. Mən gəlirəm bu bizə müxtəsər cümlədir. Mən məktəbdən gəlirəm. Mən məktəbdən gəlirəm bu artıq oldu bizim üçün geniş cümlə. Cümləm bir təsnifi də bütöv və yarımçıq cümlələrdir. Bütöv cümlələr, bütöv cümlələr e, deməli hansı cümlələrə deyilir? Bütöv cümlələr fikri ifadə etmək üçün lazım olan üzvlərin hamısının işləndiyi cümlələrdir. Yəni bu Müxtəsər də ola bilər, bir cümlə üzvündən də ibarət ola bilər, bir neçə cümlə üzvündən də ibarət ola bilər. Yəni bütöv anlayış o demək deyil ki, burada mütləq bütün cümlə üzvləri iştirak etəsin. Xeyr. Tutaq ki, əgər mən fikrimi ifadə etməkdən ötrü mübtəda, məsələn deyirəm, Gülər ağıllı qızdır. Əgər mən burada fikrimi ifadə etməkdən ötrü mübtəda təyin və xəbər mənə yetirsə, tutaq ki, Gülər ağıllı qızdır. Deməli, bu halda Ə, deməli bu bizim üçün bütöv cümlə sayılır. Yarımçıq cümlələr bir qayda olaraq dialoqlarda olur. Məsələn deyirəm ki, sən nə vaxt gələcəksən? Buna cavab olaraq adətən, məsələn, belə bir cavab verilir, sabah. Sabah artıq yalnız zərflikdən ibarət olan bu yarımçıq cümlədir. Biz bu cümləyə Sualda olan üzvlərin sayəsində, yəni mən sabah gələcəyəm deyə digər üzvləri bərpa eləyə bilərik. Bundan başqa, deməli, dilimizdə üzvlənən və üzvlənməyən cümlələr var. Üzvlənən, yəni üzvlənən cümlələr, bəyyətdən sadaladığım bütöv və ya yarımçıq cümlələri əhatə eləyir. Üzvlənməyən cümlələr isə, üzvlənməyən cümlələr isə söz cümlələri əhatə eləyir. Məsələn, e, bunlar daha çox belə deyək də nə ilə ifadə olunur? Söz cümlələr, söz cümlələr. Deməli, ifadə olunur e, aşağıdakılarla. Deməli, e, təsdiq inkar ədadlarıdır. Güman, şübhə, təsdiq bildirən modal sözlərdir. Bir də nidalardır ki, bunlar e, söz cümlə kimi işlənirlər. Məsələn, tutaq ki, hə, bəli, xeyr, yox, ıh, aha, bəlkə diyəsən, diyə albetdə sözlərlə nəyə biz cavab veririksə, cümlə sual cümlələrindən bu olur bizim üçün üzvülənməyən cümlələr. Bəyəq qeyd elədiyim kimi, cümlələrin bir növü də məqsəd və intonasiyaya görə növüdür. Uşaqlar, e, deməli məqsəd, burada məqsəd və intonasiya hər ikisinin bir rolu var. Məqsədə görə mən məlumat verə bilərəm, nəsa maraqlana bilərəm, hissəyə canımı ifadə edirəm, xahiş eləyirəm, əmr eləyirəm və s. İntonasiyaya görə də ona görə dəyişir. İntonasiyadan əsl olaraq biz cümlənin tipini dəyişmək gücümüz var. Məsələn, buna bu baxımdan ümumiyyətlə cümlənin 4 növü var. Var nəqli cümlə, sual cümləsi, nida cümləsi və əmr cümləsi. İndi bunların hər birinin haqqında mən sizə məlumat verəcəm. Əvvəlcə bu intonasiyanın mahiyyətini izah edim. Məsələn, adi halda deyirəm hava isitdir. Hava isitdir, bizim üçün olur nəqli cümlə. Nöqtə qoyuram sonunda. Bunun mən intonasiyasını dəyişməklə hava istidir, sual cümləsinə çevirə bilərəm. Və mən yüksək intonasiya ilə deyib bunu nida cümləsi kimi də istifadə eləyə bilərəm. Ümumiyyətlə cümlənin məqsəd və intonasiyaya görə növlərində durğu işarəsi mütləq şərtdir. Nəqli cümlənin sonunda mütləq nöqtə, sual cümləsinin sonunda mütləq sual işarəsi, nida cümləsinin sonunda nida işarəsi, əmr cümləsinin sonunda nöqtə qoyulur. Əmr cümləsinin sonunda mütləq nöqtə qoyulur. İndi bu əmrlə nəqlinin fərqi nədadır, onları mən sizə izah eləyəcəm. Ümumiyyətlə nəqli cümlə nədir? Nəqli cümlə. Bizim gündəlik nitqimizdə istifadə etdiyimiz 99% cümlələr. Məsələn, evdə istifadə etdiyimiz Məmacımşam, dərs oxuyuram, hava istidir, e, nə bilim, gəzmək istəyirəm və s. müxtəlif bu tip, bu donxoşuma gəlir. Yəni e, bacım evdədir və s. bu tipli cümlələr hamısı nəqli cümlə hesab olunur. Biz gündəlik nitqimizdə daha çox nəqli cümlədən istifadə edirik. Nəqli cümlə ismi və feili xəbərlə ola bilər. Çünki həm ismi xəbər, həm də feili xəbər nəqli cümlənin xəbəri kimi işlənə bilər. E, və bitmə intonasiyası ilə deyilir, özünə məxsus intonasiyası var nəqli cümlənin bitmə intonasiyası ilə də deyilir. Sual cümlələri cavab almaq məqsədi ilə işlədilir bir qayda olaraq. Bir növü də var bədii sual. Buna ritorik sual da deyirlər. Bu bədədə də işlənir, onun haqqında indi ayrıca deyəcəm. Sual cümlələrinin yaranmağı özünə məxsus sual intonasiyası var. Sonunda mütləq sual işarəsi qoyulur və üç yolla yaranır. İntonasiya, sual ədadları və sual əvəzlikləri. Yadınıza salıram, sual ədadları: bəs, məgər, yəni, Bu üstü 4. Ən çox işlənən bu 4 ədaddır. Sual əvəzlikləri də sual bildirən sözləri əhatə eləyir. Sözsüz ki, sual ədadları və sual əvəzlikləri işlənən cümlələrdə mütləq də intonasiya var. Bir də sadəcə intonasiya ilə yarana bilər. Bayaq qeyd etdiyim kimi, məsələn, hava istidir cümləsini intonasiyaya çevirirəm. Evə gələn birindən soruşuram. Deyirəm, "Hava istidir?" Hava istidir deyəndə bu artıq oldu mənim üçün sual cümləsi və sonunda da sual işarəsi qoyuldu. Görədiniz kimi sual cümlələrində həm ismi, həm feili xəbərlə ola bilər. Bir də qeyd elədiyim kimi bədii sual var. Buna e, ritorik sual da deyilir. Ritorik sual ifadəsindən nə də rast gələ bilərsiz. Bədii sualda e, deməli uşaqlar e, cavab tələb eləmir. Bu daha çox bədii əsərlər üçün xarakterikdir. Məsələn, tutaq ki, deyirəm ayrılarmı könülcandan? Azərbaycan Azərbaycan. Buna heç kim cavab vermir. Bədii əsərlərdə də əgər suala ikinci tərəf cavab verirsə və yaxud ikinci cümlədə verilən suala cavab verirsə, bu bədii sual hesab edilmir. Bunlar elə adi sual hesab edilir. Nida cümlələri yüksək hissəyəcan bildirən cümlələrdir. Sonda mütləq nida işarəsi qoyulur. Nida cümlələrinin yaranma yolu 2-dir. Yenə də intonasiya Bir də nit hissəsi olan nidaların köməyi ilə. Bu nidaları biz artıq sizlə keçmişik. Həmin nidaların köməyi ilə biz e, deməli nida cümləsini yarada bilərik. Məsələn deyirəm: "Ah, mən gündən-günə bu gözəlləşən, işıqlı dünyadan necə el çəkməsin?" də bu sual cümləsinə getdi, çıxdı. Məsələn, tutaq ki, "Ah duyan, düşünən nə bəxtliyardır." Ah duyan, düşünən nə bəxtliyardır. Burada e, deməli Sonunda nida işarəsi qoyulmaq şərtiylə bu olur bizim üçün nida cümləsi. Əgər cümlədə nida işlənibsə, yəni nit hissəsi nida işlənibsə. Məsələn deyirəm, "Paho, məni də çağırıblar" və sonunda sual işarəsi və yaxud nöqtə qoyulubsa O alda biz diqqət yetirməliyik görəc cümlənin hansı növüdür. Yalnız sonunda nida işarəsi qoyulan cümlələr nida cümləsi olur. Ona görə qeyd edirəm ki, az da olsa nida işarə nidalardan, e, yəni nit hissəsi nidalardan digər cümlələrdə də istifadə olunan bilər. E, bir də əmr cümlələri var. Əmr cümlələri əmr, xahiş, məsləhət, nəsihət bu şeylərin hamısını bildirə bilər. Əmr cümləsinin vacib elementi xəbərin xəbərin mütləq felin əmr şəklində olmasıdır. Felin əmr şəklində olmasıdır. Məsələn yadınıza salıram, mən gəlim, sən gəl, o gəlsin, biz gələk, siz gəlin, onlar gəlsinlər. Va diqqət yetirək mütləq bax xəbər feilin əmr şəklində olmalıdır. Bayaq qeyd elədik, əmr cümləsinin də sonunda nöqtə qoyulur. Nəqli cümlədən fərqləndirən məs odur ki, əmr cümləsində feil Yalnız felin əmr şəklində olur. Yerdə qalan bütün hallarda xəbər e, e, digər bütün hallarda nəqli cümlə olur. Yəni sonunda qoyulan nöqtəyə yalnız bu baxımdan diqqət yetirməliyik. Əgər cümlənin xəbəri əmr şəklindədsə, deməli bu əmr cümləsidir, sonunda nöqtə qoyulub. Yox, cümlənin xəbəri əmr şəklində deyilsə, adi digər e, şəkillərdə, digər nisiklərlə ifadə olunubsa, deməli bu nəqli cümlədir. Və buradan belə bir nəticəyə gəlmək olur ki, Əmr cümləsi yalnız feili xəbərlə olur. Digər e, ismin xəbərlə çıxdana bilməz, çünki ismin xəbər feilin əmr şəklində ola bilməz. Adi halda nəqli və ya əmr cümləsini biz asanlıqla sual və ya nida cümləsinə çevirə bilərik. Həm nəqli cümləni, həm də əmr cümləsini sual və nida cümləsinə çevirə bil bilərik. Amma nəqli cümləni əmrlə çevirə bilmərəm. Əmr cümləsində nəqliyə Məsələn, qapını aç. Bu nə əmr cümləsidir. Və yaxud qapını açım. Mən açım. Mən qapını açım. Bun əmr cümləsidir. İndi bunun intonasiyasını deyirəm. Qapını açım. Dəyişirəm. Qapını açın. Bu halda çevrildi, o oldu artıq sual cümləsi. Və yaxud uşaqlar, gəlin. Bu biraz yüksək tonlandırıram və cümlənin sonunda deyirəm uşaqlar, gəlin. Gəlin deyəndə Cümlənin sonunda nida işarəsi qoyuramsa bu çevrildə oldu nida cümləsi. Cümlənin məqsəd və intonasiyaya görə növləri ilə bağlı bu qədər. Nəsə qaranlıq qalsa soruşa bilərsiniz.